Elə Rusiya səfirinin öldürülməsindən sonra rəsmi Bakı bu ölkələrin terrora qarşı mübarizə əzminin daha da güclənəcəyinə, birgə səylərin daha da artırılmasına inanır. Xarici İşlər Nazirliyinin mətbuat katibi Hikmət Hacıyev Azərbaycan tərəfindən Ankarada Rus səfirinə qarşı törədilən sui-qəsti qətiyyətlə pislədiyini deyib və maraqlıdır ki, həmin gün həm də illər öncə Rusiyanın İrandakı səfiri Aleksandr Qribayedovun da sui-qəst nəticəsində öldürüldüyü gündür. O zaman İran tərəfi Rusiyaya qan pulu əvəzinə çox bahalı almaz da bağışlamışdı. Dekabrın 19-da Ankarada İncəsənət Qaleriyasında çıxış edən Rusiya səfiri Andrey Karlovun güllələnməsi əslində Rusiya, Türkiyə və İran Xarici İşlər Nazirlərinin görüşünün keçirilməsinə mane olmaq idi. Çünki müzakirəyə çıxarılan məsələ Suriya münaqişəsinin nizamlanması ilə bağlıdır. Siyasi şərhçilərin fikrincə, rəsmi Moskvanın Türkiyə lehinə mövqe bildirməsi provokasiyalara məhəl qoymamağından və bu sui-qəstin əslində nəyə hesablandığını anlamağından irəli gəlir. Yalnız elə son bir həftə ərzində Türkiyə bir-birinin ardınca terror deməli hücumlarına məruz qalır. Yəni bütün bunlar hamısı təbii ki Türkiyənin yaxın şərq siyasətində oynadığı aktiv rol, Suriya siyasəti və eyni zamanda Avropa ilə Qərb ilə münasibətlərinin kəskinləşməsi fonunda Rusiya ilə münasibətlərinin yaxşılaşdırılması və hətta Suriya çıxmazında Rusiya ilə maraqlarını uzlaşdıra bilmək cəhdindən qaynaqlanan bir deməli Son bir ildə Türkiyədə baş verən terror aktlarından, 15 iyul hökumətə qarşı çevriliş cəhdindən sonra rəsmi Ankara təhlükəsizlik tədbirlərini gücləndirməli və belə hadisələrin baş verə biləcəyini göz ardı etməməli idi. Mütəxəssislər bu fikirdədir. Belə bir sürəcdə bəli, bunu əslində gözləməli idi. Yəni, bu təhlükəsizlik, Türkiyənin təhlükəsizlik orqanları belə bir provokasiyaları, belə bir addımların atılmasını gözləməli idi. Hətta onu nəzərə almalıyıq ki, noyabrda təyyarə qəzasının, təyyarə hadisəsinin zatən arxasında da elə həminki bu qüvvələr ki dururdu. Yəni, bunu hər halda hesablamalı idi həm Türkiyə tərəfi, həm də Rusiya tərəfi. Amma təəssüf ki, bu hesablamamanın da nəticəsi belə bir sui-qəsin deməli baş verməsi oldu. Rəsmi Bakının da mövqeyi məlumdur. Azərbaycan tərəfi Ankara ilə Moskvanın münasibətlərinə xələl gələcəyini deyil. Əksinə, belə provokasiyalara qarşı birgə mübarizə tədbirlərinin sərgilənəcəyini ümid edir. Azərbaycan Respublikası Rusiya Federasiyasının Türkiyədəki səfirliyi Andrey Karlovun terror aktı nəticəsində öldürülməsini qəti şəkildə pisləyir və biz əminik ki, bu terror aktı hər tərəfli şəkildə araşdırılacaq və onu törədənlər öz layiqli cəzalarını alacaqlar. Azərbaycan Respublikası terrordan əziyyət çəkən dövlət kimi terrorizmin bütün forma və təzahürlərini qəti şəkildə pisləyir və hesab edir ki, heç bir halda terrorizmə bəraət qazandırmaq olmaz. Rusiyanın Azərbaycandakı səfirliyi də Andrey Karlovun qətli ilə bağlı bəyanat yayıb. Cinayətin cəzasız qalmayacağına əminliyini vurğulayan Rusiyanın Azərbaycandakı səfirliyinin kollektivi hadisədən sarsıldığını bildirib. Öldürülən diplomatın yaxınlarına başsağlığı verib. Səfirliyin önünə gül dəstələri düzülüb. Rusiyanın bayrağı yarıya endirilib. Ayşə İsazadə, Manaf Əzizli, Bakı.